Hər kəsə salamlar. Bu gün həftə sonu təmizlik vlogu olacaqdır. Bərabər həm mətbəxi, həm yataq otağını, həmçində qızlarımın otağını təmizləyəcəyik. Ona görə də videonun sonuna kimi izləyin. Digər otaqların təmizliyinə keçməmişdən öncə gəlin tez bazar Yusuqdan nələr almışam onları sizinlə paylaşım. Demək, salat üçün belə bir qaşıq dəstə əldə etmişəm. Taxtadandır. Çox-çox xoşuma gəldi bu. Daha sonra orada Yusuqda olarkən də sizin nəzərinizə çatdırmışdım ki, qızlarım üçün yataq dəstə axtarışındaydım və özünüz də görə bilərsiniz ki, artıq əldə etmişəm. 2 ədəd almışam, həm böyük qızım üçün, həm də kiçik qızım üçün. İkisi də eynidir. Znaçit, bu dəstə nələr daxil idi? Bu dəstə sadəcə olaraq yastıq üzü və yorğan üzü daxil idi. Ona görə də mələfələri ayrıca almışam. Mələfələr sadə mələfələrdirlər. Yəni, üzərində heç bir sumqası yoxdur. Lakin bu yorğan üzünün üzərində, özünüz də görə bilərsiniz yaxından, belə kvadratlardan ibarətdir, rombiklərdən ibarətdir. Mənim fikrimcə çox gözəl görünəcək onların otağında. Daha sonra isə çay dəsmalı dəstə əldə etmişəm. Dəstə 3 ədəd daxildir. Hələ ki, açmamışam. Yəqin ki, bu həftə ərzində yoxlayıb, test edib, daha sonra sizə deyəcəm ki, nə dərəcədə yaxşı hop durur və belə mikrofibra dəsmallardan əldə etmişəm. 3 ədəd var burada da dəstənin içində. Amma sözün düzü bunun keyfiyyətindən biraz şübhə edirəm. Nəyə görə? Bilirsiniz, mikrofibra dəsmallar seçərkən onların keyfiyyətini necə yoxlaya bilərsiniz? Əgər əlinizlə, barmaqlarınızla toxunursunuz və əlinizə belə deyək ilişirsə, demək ki, onun keyfiyyəti yaxşıdır. Həmin mikrofibranı almağa dəyər. Burada isə çox da ilişmir sözün düzü mənim əlimə. Ona görə də bugün gəlin test edərək görək ki, bunlar nə dərəcədə yaxşı işləyir. Mən isə işlərimə davam edirəm. İlk öncə gəlin, mikrofibra dəsmallar barəsində 1-2 kəlmə sizlərə danışım. Sözün acığı keyfiyyətlərindən çox da razı qalmadım. Xüsusilə də şişələri və güzgüləri təmizləyərkən diqqət yetirdim ki, özlərindən sonra izlər buraxırdılar və sözün acığı mənim belə nüanslardan xoşum gəlmir. Gördüyünüz üzrə bu səfər ənənəvi olaraq mətbəxdən yox, məhz yataq otağından başladım. İlk əvvəl yatağı saldım, daha sonra isə keçid edirəm tozları təmizləməyə. Əvvəllər mən ilk öncə döşəmələri toz saranlayırdım, silirdim və daha sonra tozları alırdım və bu şəkildə ev biraz daha da tozlanırdı. Ona görə də artıq əksini etməyə başlamışam. Yəni, ilk əvvəl tozları alıram, şüşələri təmizləyirəm, daha sonra döşəmələri silirəm. Bu şəkildə ev daha uzun müddət sanki öz səravətini qoruyur. Gördüyünüz kimi, ilk əvvəl tumbuçqaların belə deyək, tozunu aldım, daha sonra güzgüləri təmizlədim, şüşələri sildim, belə deyək, televizoru da təmizlədim və keçid edirik mənim bu kiçik iş masamın üzərinin təmizlənməsinə. Burada mən adətən otururam, ya kitab oxuyuram, ya nəsə yazmaq lazımdırsa onları yazıram, misal üçün siyahılar filan və həmçinin də video montajlarımı da burada edirəm. Belə deyək, mən camsilin köməyi ilə şüşələri və güzgüləri təmizləyirəm. Bunu adətən məndən soruşursunuz. Lakin mebellərin üzlərini təmizləyərkən adətən prontodan, yəni mebel yağından kömək alıram. Tozları aldıqdan və şüşələri təmizlədikdən sonra keçid edirik mənim ən sevdiyim mərhələ olan məhz döşəmələrin təmizliyinə. Döşəmə təmiz olarkən mən özümü çox komfortlu hiss edirəm, çünki evdə adətən ayaqyalın gəzirəm. Demək, ilk öncə evi toz oranladım, daha sonra yaxşı şəkildə mopun köməyi ilə evi, daha doğrusu döşəmələri sildim. Daha sonra isə, son detal olaraq isə ev təravətləndiricisindən yardım aldım. Bu məndə Faberlikdəndir və vuala, artıq otağın son halını görə bilərsiniz. Yataq otağının təmizliyini tamamladıqdan sonra gəlin keçid edək qızlarımın otağına. Keçin səfərki vlogumda yəqin ki, görmüşdünüz ki, Yusqa getmişdim və orada çoxlu maraqlı detalları sizinlə paylaşmışdım. Bir az öncə bəzilərini sizin nəzərinizə çatdırdım. Birazdan isə yazı masasında almışam, onu da nəzərinizə çatdıracağım. Gəlin keçid edək artıq qızların yatağını salmağa. Mənim qızlarımın yatağı 2 mərtəbəlidir. Alina yuxarıda, Lara isə aşağıda yatır və yuxarının sözünün açığı videonun, belə deyək, kameranın daha doğrusu arxasında mən salmışdım artıq, çünki kameranı yuxarıda 2-ci mərtəbədə yerləşdirmək çox çətin idi və qorxurdum ki, kamera aşar. Ona görə də sadəcə olaraq aşağı yatağı salmasını sizlərin nəzərinizə çatdırdım. Yataq barəsində də danışmaq istəyirəm. Demək, yataq dəstinin keyfiyyəti çox gözəl idi, amma təəssüf ki, mələfənin keyfiyyəti mənim xoşuma gəlmədir. Və vuala, yazı masasını da artıq siz görürsünüz. Yusqdan dediyim üzərə əldə etmişəm. Bunun aşağısında heç bir şkafları, əlavə bölmələri yox idi. Sadəcə olaraq yanda bir ədəd boş bölməsi və bir ədəd də siirtməli bölməsi vardı. Bu, bizə tamamilə kifayət edir. Yuxarıda isə siz gördünüz ki, uşaqların kitab rəfi vardır. Onu da adətən Instagramda şəkil
şəkillər filan paylaşarkən məndən soruşursunuz ki, hardan əldə etmişəm? Dostlar, indidən nəzərinizə çatdırmaq istəyirəm. Axça az adında Instagram səhifəsindən əldə etmişəm. Qiyməti inanılmaz münasib idi. Yanlış xatırlamıramsa, 20-30 manat civarında mən əldə etmişdim. Ona hal-hazırdakı qiymətindən sözün açığı xəbərdar deyiləm. Və qızların otağını da ilk əvvəl gördüyünüz kimi tozunu almaq ilə başlayıram. Burada qızlarımın kiçik mətbəxi vardır, oyuncaqları filan da vardır. Sözün açığı bura çox da tozlanmır, çünki çox tez-tez oynayırlar və mən də praktiki olaraq hər gün buranın dozunu alıram ki, uşaqlar belə deyək, rahat şəkildə oynaya bilsinlər deyə qorxuram. Çünki uşaqlar hərdən allergiya yarada bilir tozlardan, ona görə də burunları falan dolmasın falan deyə uşaqların otağının təmizliyinə xüsusilə diqqət yetirirəm, bacardığım qədər hər gün dediyim üzərə təmizləməyə çalışıram. Mənim qızlarım çox səliqəlidirlər normalda, amma özünüz də görürsünüz ki, döşəmədə xüsusilə də nə qədər çirk var. Əslində, bunlar çirk deyildir. Qızlar karandaşları yonmuşdurlar və o karandaşların yonulmuş hissələri hər tərəfə aləmə dağılmışdı, belə deyək. Və ona görə də məcburuq bütün analar uşaqların otağını hər gün təmizləməyə. Hərdən də stikerlər falan da yapışdırırlar, gördüyünüz kimi onları da çıxartdım. Döşəmələri də sildikdən sonra, hava tərəfətləndiricisini də qızlarımın otağına da sıxdıqdan sonra vuala, otağın artıq son halını, son vəziyyətini görə bilərsiniz. Gördüyünüz kimi döşəmədən xalça yox idi. Yusqdan yeni bir xalça əldə etmədim mən. Sözün açığı, həm qiymətləri etibarilə çox da mənə cazib görünmədilər. Bunlarla da yanaşı, evdə onların da otaqlarında xalçaları vardı. Sadəcə olaraq xalçanın üzərinə slime dağılmışdı. Ona görə onu heç cür təmizləyə bilmirdim. Nəticə etibarilə həmin xalçanı təmizləyə yollatdım və şükür ki, artıq təmizlənmiş vəziyyətdə geri qayıdıb, gələn səfərki vloqlarda son halını sizlərlə paylaşacağım. Və gəldik mənim ən sevimli məkanım olan mətbəxə. Mətbəx təmizliyini etməyi inanılmaz çox xoşlayıram. Mən həftədə 2 dəfə, dostlar, bütün evi təmizləyirəm. Uşaqların otağını isə bayaqdan nəzərinizə çatdırdığım üzərə hər gün praktiki olaraq təmizləyirəm. Mətbəx təmizliyi bir çoxları həftədə 1 dəfə edirlər. Mən həmin xanımları da çox yaxşı, çox gözəl başa düşürəm. Çünki bir çox xanımlar işləyirlər, işə gedirlər və çatdırmaq olmur həqiqətən də. Lakin mən günümün böyük bir əksəriyyətini mətbəxdə keçirdiyimə görə, yəni mətbəxə mənim tez-tez çirklənir. Ona görə də həftədə 2 dəfə minimum mətbəxin təmizliyini həyata keçirmək xüsusilə vacibdir və qonaqlar gələrkən də mən yenə də əlavə təmizlik həyata keçirdirəm. Stoleşnicanı üzərini təmizlədim. Gördüyünüz üzərə qaz plitəsini də üzərini yaxşıca təmizləyirəm. Dostlar, əgər siz remont edəcəksinizsə, yenicə mətbəx belə deyək, təmiri həyata keçirdəcəksinizsə, sizlərə tövsiyə edirəm ki, qaz plitəsini qara rəngdə yox, məhz ya ağ, ya boz belə rənglərdə, yəni ki, əldə edəsiniz. Çünki qaranın üzərində hər bir ləkə, hər bir su damlası görünür və bu görüntü şəxsən mən bir estet olaraq, yəni şəxsən mənim xoşuma gəlmir. Ona görə də gələn səfər, yəni ki, əgər biz bu qaz plitəsini dəyişəsi olsaq, mən qara rəngdə əldə etməyəcəyəm bir mənalı şəkildə. Qaz plitəsinin üzərini də yaxşıca təmizlədim. Gördüyünüz kimi diş fırçasından da mən yardım alıram. Dərinləməsinə təmizlik hər dəfə həyata keçirdirəm və detallarını da yuyub təmizlədikdən sonra, qurutduqdan sonra yerinə yerləşdirdim. Gəlirik artıq mətbəx çanağının təmizliyinə. Bizdə mətbəx çanağında da tökmə mərmərdən istifadə olunmuşdur. Bəzən soruşursunuz məndən ki, xarab olurmu? Tökmə mərmər ümumiyyətlə özünü necə aparır? Dostlar, rəngi dəyişməyib məndə, lakin mətbəx çanağının içərisində çatlar yaranmışdı. Bunun da səbəbi isti su ilə təmas etməsindən irəli gəlir. Yəni ki, bizdən vanna otağında da tökmə mərmərdən istifadə olunub, orada belə isti su istifadə olunmur deyə. Hamam, yəni vanna otağında heç bir çatdan söhbət belə gedə bilməz. Lakin mətbəx çanağında təəssüflər olsun ki, kiçik mikro çatlar şəxsən mənim nəzərimə çarpır. Ona görə də çox güman ki, onları belə deyək, təmiri ilə yaxın zamanda məşğul olması olacağıq. Kranın təmizliyində sizlərə gözəl bir lifehack nəzərinizə çatdırdım hal-hazırda. Bu cam silin köməyi ilə də siz təmizləyə bilərsiniz. Yəni adi təmizləyənlə. Lakin əgər parladıcıdan istifadə etsəniz, qabion üçün nəzərdə tutulmuş kranınız par-par parıldayacaqdır və inanılmaz gözəl görünəcəkdir. Hər dəfə qonaqlar filan gələrkən də bacardığım qədər çalışıram ki, həmin bu punktu həyata keçirdim ki, o kran par-par parıldasın. Demək ki, mətbəxin təmizliyini həyata keçirdim. Tozları filan sözün açığı kameranın arxasında aldım, belə deyək. Şüşələri filan da kameranın arxasında təmizlədim, çünki kameramın zaryatqası bitmişdi həmin ərəfədə və döşəmələri də toz oranladıqdan və sildikdən sonra keçid edirik artıq bəzi kiçik nüansları sizinlə birlikdə həyata keçirməyə. Limonlar almışdım, son zamanlarda limonlara takıntılı vəziyyətdəyim, çox sevirəm limon qəbul etməyi, istər çay ilə, istərsə də su ilə adı.
Və həmçinin də müxtəlif keklərdə də istifadə etməyə başlamışam limonları. Son zamanlarda dediyim üzərə heç məndən gözlənilməyən bir haldır. Çünki normalda mən turş şeyləri yeməyi xoşlamıram, amma son zamanlarda limonları dediyim üzərə takıntılı vəziyyətdəyim. Ona görə də çoxlu sayda limon əldə etmişdim və onları yudum. Bunlarla da yanaşı göyərtələri də əldə etmişdim. Mən göyərtələri bu şəkildə yuyuram. Lakin dostlar, köklərini mən kəsmirəm. Nəyə görə indi nəzərinizə çatdırmaq istəyirəm? Çünki bir çanaq doldururam və həmin çanağın içərisində bu göyərtiləri suyun içərisində yerləşdirirəm. Yəni kökləri aşağıda olmaq surəti ilə bu şəkildə tərəvəzlər, istər tərəvəzlər, istərsə də göyərtilər öz tərəvəzlərini uzun müddət qoruyurlar. Yəni bu şəkildə bir həftə ərzində rahat şəkildə göyərtilərinizi yavaş-yavaş istifadə edə bilərsiniz. Həmçinin də köklərinə keçməyinizə ehtiyac olmayacaqdır. Mətbəx hissəsini bitirdikdən sonra arda keçid edirik bu yemək masası hissəsinə, onun da üzərini yaxşıca təmizləyirəm, yenə də mebel yağından dəstək alıram, hərdən camseli ilə sözünün açığı silirəm masanın üzərini, hərdən bu mebel yağından dəstək alıram və vuala, artıq mətbəxim tərtəmizdir. Özünüz də görə bilərsiniz, limonları da masanın üzərinə yerləşdirdim. Dediyim üzərə, tez-tez mən çay içirəm və limonları da çayıma əlavə edirəm son zamanlarda. Budur, mətbəxim də tərtəmizdir. Ümid edirəm ki, sizlərə bol motivasiya vermişəm bu videoda. Əgər videonu bəyəndinizsə, like etməyi kanalıma abunə olmağı unutmayın. Gələn səfərki videolarda görüşmək üzərə. Sağ olun, sağlıqla qalın.